Evet müəllim, Cavad müəllim, kənd haqqında, məktəb haqqında məlumat verdilər. Mən də sizə məktəbimizin uğurları barədə, nəticələri barədə söhbət açacağım. Azərbaycanda dövlət müstəqilliyinin bərpasından sonra ümumi təhsilin inkişafına dövlət qayğısı xeyli güclənmiş, ona mütərəqqi dünya təcrübəsi zəminində məqsəd, məzmun və mahiyyət baxımından yenidən qurulması, habelə şagird nailiyyətlərinin qiymətləndirilməsində müasir texnologiyaların tətbiqi istiqamətində islahat xarakteri tədbirlərin həyata keçirilməsinə başlanmışdır. Təhsilimizin məqsədi Azərbaycan dövləti qarşısında öz məsuliyyətini dərk edən xalqının milli ənənələrinə və demokratiya prinsiplərinə, insan hüquqları və azadlıqlarına hörmət edən, vətənpərvərlik ideyalarına sadiq olan, müstəqil və yaradıcı düşünən vətəndaş və şəxsiyyət yetişdirməkdən, milli, mənəvi və ümumbəşəri dəyərləri qoruyan və inkişaf etdirən, geniş dünya görüşünə malik olan, təşəbbüsləri və genişləri qiymətləndirməyi bacaran, nəzəri və praktiki biliklərə yiyələnən müasir təfəkkürlü və rəqabət qabiliyyətli mütəxəssis kadrlar hazırlanmasından ibarətdir. Bütün bunlara rəğmən təhsildə keyfiyyət məsələsi çalışdığım müddətdə həmişə gündəmdə olmuşdur. Aydındır ki, məktəb varsa keyfiyyət də olmalıdır. Son 10 illiklərdə bu problem hamını narahat edir. Təhsil sistemi və onun məzmunu ölkənin gələcəyinə xidmət edir. Bu fikrin xüsusi dəlillərə sübuta ehtiyacı yoxdur. Çünki insan cəmiyyətin çox əsrlik tarixi bunu sübut edir. Qeyd etmək lazımdır ki, şagirdlərin bilik və bacarıq vərdişlərini, vətəndaşlıq səviyyəsini qiymətləndirmək, bu problem qiymətləndirmək pedagoji elm sahəsinə aid olmasına baxmayaraq, bu problem həm də təhsil müəssisəsini idarə edən məktəb rəhbərlərinə aiddir. İşlədiyim müddət ərzində pedagoji kollektivimizlə birlikdə həmişə çalışmışıq ki, məktəbimizin nəticələri yüksək olsun. Məktəbimizin son ildəki göstəricilərinə nəzər salaq. Əvvəlcə onu qeyd edim ki, 2 il ərzində məktəbimizin həm məzunu olmuş, həm də müəllimlərindən 3 nəfər müəllimi 2 il ərzində direktorların işə qəbulu müsahibəsinin nəticəsinə görə direktor vəzifəsinə təyin olunmuşlar. Təvazökarlıqdan uzaq olsun, onun biri mən özüm. Özləri onlar qeyd eləmədilər. Cavad müəllim Potu kənd tam orta məktəbinə direktor seçilmiş və Sərvət müəllim internat məktəbinə direktor seçilmişdir. Yəni bu bizim məktəbin böyük bir uğurudur ki, 2 il ərzində bir məktəbin müəllimlərindən 3 nəfər direktorların işə qəbul müsahibəsindən yüksək nəticə toplayaraq direktor vəzifəsinə təyin olunmuşlar. 2017-18-ci tədris ilində 17 məzundan 3 nəfəri ali məktəbə, 2 nəfəri kollecə, 18-19-cu ildə isə 11 nəfər məzundan 3 nəfəri ali məktəbə, 1 nəfər kollecə, 2019-2020-ci il tədris ilində 11 məzundan 4 nəfəri ali məktəbə, 2020-21-ci tədris ilində 17 məzundan 4 nəfəri ali məktəbə, 3 nəfəri isə kollecə, 2021-22-ci tədris ilində isə 20 məzundan 6 nəfəri ali məktəbə, 2 nəfəri isə kollecə qəbul olunmuşdur. Məktəbimizdə 2021-2022 tədris ilində 14 sinif komplektində 264 nəfər şagird təhsilə cəlb edilmişdir. Həmçinin məktəbdə 2 məktəb hazırlıq qrupu fəaliyyət göstərmişdir. Həmin qrupda 32 nəfər şagird məşğələlərə cəlb edilmişdir. Məktəbdə şagirdlərin təlimi ilə 32 nəfər müəllim və 14 nəfər texniki heyət çalışır. Məktəbimizdə hazırlıq qrupunda bu iki ildə 29 nəfər şagird cəlb olunub. Hal-hazırda məktəbimizdə yenə 32 müəllim çalışır. Məktəbə 14 nəfər texniki işçi də çalışır. Məktəbdə çalışdığım müddətdə müəllimlərin işə qəbulu müsahibəsinin nəticələrinə görə vakansiyaya çıxarılmış 9 fənn üzrə gənc müəllim işlə təmin olunmuşdur. 2023-2024-cü dərs ili üçün 3 fənn vakansiyaya çıxarılmış, rus dili, fiziki tərbiyə və musiqi fənləri vakansiyaya çıxarılmışdır.
Yeni qəbul olunmuş müəllimlərə hər zaman tərəfimizdən metodiki köməklik göstəririk. Hər zaman şagird intizamı üzərində nəzarət güclənmiş, müntəzəm dərs buraxma hallarına yol verməməsini nəzarətdə saxlayırıq. Çalışırıq ki, göstərişlərimiz daha da müsbətə doğru istiqamət alsın. Kollektiv məsuliyyət daşısa, buna nail olmaq mümkündür. Bu il 11-ci sinifdə 11 nəfər şagirdimiz təhsil alır. Onlardan 7 nəfər ali məktəbə qəbul olmaq üçün qeydiyyatdan keçmişlər. Bütün pedagoji kollektivin səyi nəticəsində çalışırıq ki, bu il ali məktəblərə qəbul olanların sayını artıraq. Buraxılış imtihanlarında 2 nəfər şagirdimiz 250 baldan yuxarı bal toplamışdır. 2 nəfər şagirdimiz isə 200 baldan yuxarı bal toplamışdır. Bu il 11-ci siniflərin buraxılış imtihanlarının nəticəsinə görə rayonda 11-ci siniflərin buraxılışının nəticəsinə görə 141 balla 1-ci yerdəyik. Yəni rayon üzrə 11-ci siniflərin buraxılış nəticələrinə görə ana dili fənni üzrə 52 bal, riyaziyyat fənni üzrə 39 bal, ingilis dili fənni üzrə 50 bal olmaqla məktəblər arasında 1-ci yeri tutmuşuq. Çalışacağıq ki, ali məktəblərə qəbulu artıraq. Ümumilli lider Heydər Əliyevin 100 illik yubileyi münasibəti ilə 8, 9, 10, 11-ci siniflər arasında bilik yarışması keçirildi. Yarışın qalibi 11-ci sinif şagirdlərinin şagirdləri 1-ci yerə, 8-ci sinif şagirdləri isə 2-ci yerə qalib olaraq tərəfimizdən tərifnamə ilə təltif olundular. Təhsil mürəkkəb, çox parametrli bir sistemdir. Ölkəmizdə təhsilə olan diqqətin səviyyəsi günü-gündən daha da geniş miqyas alır. Bu da vətənimiz üçün müasir, düşüncəli vətəndaşların kütləvi hazırlanması deməkdir. Bugünün şagirdi sabahın müstəqil vətəndaşıdır. Bu vətəndaşların bünövrəsini və ümumtəhsil müəssisələri qoyur. Onları müstəqil həyata hazırlayır. Təhsil bütün cəmiyyətin, xüsusilə də demokratik cəmiyyətin ən zəruri komponentlərindəndir. Təhsil sərvətdir. Onu tətbiq etmək isə kamillikdir. Bütün bunların həyata keçirilməsində böyük məsuliyyət biz müəllimlərin üzərinə düşür. Bütün pedagoji kollektivimiz adından söz verirəm ki, növbəti illərdə uğurlarımız bundan da ürəkaçan olacaq. Müəllim keçmişin əmanətçisi, gələcəyin qurucusudur. Ümumilli lider Heydər Əliyev demişdir, özünü müəllimliyə həsr etmiş insan ən şərəfli insandır. Bağ bağbansız keçinə bilmədiyi kimi, bəşəriyyət də müəllimsiz keçinə bilməz. Hünərli usta dəmirdən səbr ilə misri qılınc yona bildiyi kimi, yaxşı müəllim də kətsab millətdən xoşbəxt cəmiyyət hazırlayır. Çıxışımın sonunda bütün kənd cəmaatını və məktəbimizin kollektivini texniki işçilər başda olmaqla məktəbimizin 100 illik yubileyi münasibəti ilə təbrik edirəm. Sizlərin hər birinə uzun ömür, can sağlığı arzulayıram. Diqqətinizə görə minnətdarım. Təşəkkür edirəm, Həsən müəllim, var olun. Bizim gözəl tədbirimizdə bir musiqili qonağımız var. Məktəbimizin həm məzun olmuş, həm Mədəniyyət və İncəsənət Üniversitinin məzun olmuş Abuzarov Zeynal bizim tədbirimizdə iştirak edir. Mən istərdim zəhmət olmasa, Zeynal müəllim, sizi dəvət edəyə səhnəyə. Salam, hər vaxtınız xeyirli olsun. Əziz müəllimlər və müəllimələr, kəndimizin qonaqları, fəxri insanları. Hamınızı xoş görmüşük. Bugün iki gözəl günə təsadüf edir. Ulu öndərimiz Heydər Əliyevin 100 illiyi və məktəbimizin 100 illiyi ilə bağlı tədbirə cəm olmuşuq. Bir daha bütün gələn qonaqlarımıza öz təşəkkürümüzü bildiririk. Yaxşı ki, varsınız, yaxşı kəndimizin müəllimləri var, müəllimələri var. Və bir daha mən vurğulamaq istəyirəm, Allah Zahir müəllimə rəhmət eləsin, məktəbimizin təməlində onun böyük iştirakı olub, böyük yüzü olub, bir daha bütün dünyasını dəyişmiş müəllim və müəllimələrə rəhmət diləyək, qalanlarına can sağlıq arzu edək, yaşasınlar, yaratsınlar. Sizlərin icazənizlə bir musiqi nömrəsi sizlər üçün ərmağan eləyək
bir daha bu gözəl gün münasibətdə hər birinizi təbrik edirik. Musiqistlər var olsun deyirik, kameramanımız Seymur qardaşımız var olsun. Çox sağ olun, diqqətinizə görə var olun. Çıkmışam güzelinə, özümdə dünya təzədi. Mən çıkmışam güzelinə, özümdə dünya təzədi. Gözəllərdə göz gözədir, bizlərim axtarır səni, bizlərim gəzir səni. Ben Osman senden ya, ayol şimdi ya bile. Ben Osman senden ya, ayol şimdi ya bile. Yüzde yüzümden habersin. Eşk olsun. Bir daha çok sağ olun. Var olun. Dikkatinize göre. Minnettarım. Buyurun. Bilemezsin. Hem şey güzel işlerde. Güzel tedbirlerde olasın inşallah. İndi ise mektebimizde uzun iller çalışmış ve təhsilatçılıq etmiş Cəmilə müəllimi. Ve mektebimizde uzun iller müəllimi kimi fəaliyyət göstermiş İlham müəllim ve Muxtar müəllimi dəvət eləyir səniyə. Təşəkkür edirəm, güzel söz verdiyinizə görə. Bugün mən çox qürurluyam. Ona görə qürurluyam ki,
bu məktəbin əsasın qoyulmuş bir evdə doğulmuşam. Bəli, məktəbin əsası mənim babam Hüseyb Cavadovun evində qoyulub. Mən o evdə doğulmuşam. Ona görə qürurluyam ki, mən Qaryazı məktəbində orta təhsil almışam. Ona görə qürurluyam ki, Qaryazı məktəbində 45 il müəllim təşkilatçı işləmişəm. Qürurluyam ona görə ki, 44 günlük vətən müharibəsində qələbəmizə nail olmuş bütün Azərbaycan xalqının sevincinə biz də rəng qatmışıq. Belə ki, bizim yetişdirdiyimiz Qaryazı məktəbinin şagirdləri, gəncləri demək olar ki, heç çağırış gözləmədən cəbhəyə, heç hətta valideynlərinə belə demədən cəbhəyə yollanmışdılar və silaha sarılıb, bu qələbənin əldə olunmasında onların böyük nailiyyətləri var. Onlar, bu qələbənin əldə olunmasında onların böyük nailiyyəti var. Belə deyək ki, şəhidlərimiz də oldu, şəhidlər də verdi, çox təəssüf mən deyirəm. Qazilərimiz də var, müxtəlif bölgələrin alınmasında o qazilərimiz, o şəhidlərimiz medallarla təltif olurlar, medallarla, ordenlərlə təltif olmuşdular. Məktəbimizin tarixinə bir də nəzər mən haqqında danışmaq istəyirəm. Mən bir yaxud dedim, məktəb ilk dəfə bizim mənim babamın evində fəaliyyətə başlayıb. Mənim babam elmə, təhsilə dəyər verən insan olub. Baxmayaraq ki, SSR dövrü olub, lakin babam o təhsilə deməli, dəyər verdiyindən onu bu təşəbbüsü gözəl qarşılayıb. Və öz evində, öz evinin birinci mərtəbəsinin, baxmayaraq ki, o evdə üç qardaş, üç ailə yaşayırdılar, onlar evin birinci mərtəbəsini məktəb kimi istifadəyə verib babam və mənim anam da, sonra mənim atam da, sonra mən kənd cəmatından bu eşitdiklərimə görə onlara istinadən danışıram. Deməli, bu məktəbdə onlar da təhsil alıblar. Bir dəfə məktəbə 80-ci illər idi, qrant bir təşkilat gəlmişdi. Orada da müzakirə olundu və ilk məktəbin mənim babamın evində təşkil olunduğu birindir. Məktəb, ümumiyyətlə Qaryazı məktəbi bəyək söylənilərdilər kimi demək olar ki, Azərbaycanın hər guşəsində tanınan, seçilən, deməli, fəaliyyət göstərən insanlar yetişdirmişdir. Və yetişdirməkdə davam edir. Məktəbimiz onu danmaq olmaz ki, həmişə rayonun seçilən məktəblərindən, sayılıb seçilən məktəblərindən olub. Məktəbimizin uğurları böyük olub. Və mən yenə gələcəkdə də müəllimlərə uğurlar arzulayıram, şagirdlərə uğurlar arzulayıram. Arzu edirəm ki, onların uğurları daha bol olsun. Bütün Qaryazı cəmatını, Qaryazılıları, Qaryazı müəllimlərini, şagirdləri bu 100 illik yubiley münasibəti ilə təbrik edirəm, onlara uğurlar arzulayıram. Xoş gördük Qaryazı kənd sakinləri, çox hörmətli qonaqlarımız. Hamımızın bayramımız mübarək olsun. Bəli, bu bir bayramdır. Mən bugün burada özümdən asılı olmayaraq çox kədərləndim. Çünki 1993-cü ildə ilk dəfə bu qapıdan içəri girmişdim. Torpaqlarımız yağı düşmən tərəfindən işğal olundu. Ağdam rayonu da işğala məruz qaldı. Və biz Göyçə şəhərində məskunlaşdıq. 1993-cü il bir müəllim kimi mən bu məktəbdə fəaliyyətə başladım. Bu fəaliyyət 14 il davam elədi. Burada əyləşənlərin hamısı məni tanıyır, mən də onları tanıyıram. Hamısı mənim üçün əzizdir, hamısı mənim üçün doğmadır. Çox gözəl iş yoldaşlarım olur. Yaşayanlar, hamısına can sağlığı arzu edirəm. Dünyasını dəyişənlərin hamısına Allahdan rəhmət diləyirəm. Bu məktəbin birinci Qarabağ döyüşlərində 3 şəhidi, ikinci Qarabağ döyüşündə isə 1 şəhidi oldu. O şəhid ailələrinin qarşısında baş əyirəm. Və yaz gələndə mən o sözü həmişə deyirəm,
dağlarda lalələr açırsa, çəmənlərdə xarı bülbül açırsa, bilin ki, o şəhidin qanından su içir. Yəni, o torpaqların alınmasında bu kəndin, bu məktəbin şagirdlərinin də zəhmət oldu. Onların valideynləri qarşısında mən baş əyirəm və özümü borclu hiss edirəm. Sağ olsun onları böyüdən valideynlər. Torpaq uğrunda deyir, ölən varsa vətəndir. Bəli, torpaq uğrunda ölünür. Demək, vətənimizi qorumalıyıq və qoruyuruq. Mən, Allah rəhmət eləsin, Zahir müəllimlə işlədim. Zahir müəllim çox gözəl bir məktəb direktoru olmaqla yaraşı, çox savadlı bir müəllim idi. Çox gözəl bir rəhbər işçi idi. Çox nizam intizamlı. Mən ondan çox şey öyrəndim. Çox şey öyrəndim. Deyərəm ki, həyatda ayaq üstə durmağı ondan öyrəndim. Mübarizə aparmağı ondan öyrəndim. Çalışmağı, nizam intizamla işləməyi ondan öyrəndim. Və 2005-ci ildə Bığır kənd iki saylı orta məktəbinə direktor təyin olundum. Zahir müəllimlə öyrəndiklərimi deyərəm ki, həyatımda, işimdə mənə çox böyük kömək oldu. Allah onun qəbrini nurla doldursun. Gözəl insan idi, gözəl yoldaşı idi, gözəl kimya müəllimi idi. Özünün gözəl yaradıcı işləri var idi. Hətta o ən ağır günlərdə, 93, 94, 95-ci illər ağır günləri idi. Məktəbləri qızdırmaq mümkün olmurdu. Zahir müəllimin bir kəşfi ilə bəhrələndi bu məktəb. Bu məktəb qışdan yaza çıxdı. Yəni ondan çox şey öyrəndik. Bizim çox gözəl iş yoldaşlarımız olub. Bugün çox istəyərdim ki, Hadi Elmirada bizim sıralarımızda olaydı, bu tədbirə gəliydi. Allah rəhmət eləsin. Onunla 14 il yol yoldaşı olmuşuq. 14 il az bir vaxt deyil, qarda, yağışda, küləkdə, istidə, asfaltdan bura gəlmək, işləyib, qayıtmaq. Şəxsən mən həftədə 42 saat dərs deyirdim, 35 saat dərs deyirdim. Nə qədər əziyyət çəkmişəmsə, halal-halal xoşunuz olsun. Halal-halal xoşunuz olsun. Gözəl bəhrələrimiz var. Mənim şagirdlərim bugün Azərbaycanın, eləcə də Azərbaycandan qıraqda çox yerlərdən gözəl səsləri gəlir. Mən onlarla fəxr eləyirəm. Mən şagirdimin savadına görə yox, ümumiyyətcə şagirdim olduğu üçün ona həmişə hörmətlə yanaşmışam. Zahir müəllimin gözəl bir sözü vardı. Deyirdi, biz ali məktəb üçün şagird yetişdirmirik. Biz cəmiyyət üçün qabiliyyətli, savadlı, əsl Azərbaycan vətəndaşı yetişdiririk, yetişdirməliyik. Yəni, uşağın qabiliyyəti hamısı ali məktəbə girməyə çatmaz. Yəni, mən bugün tarlalarda o traktor sürən şagirdimi də çox istəyirəm. Bugün Respublikada ən yüksək vəzifədə olan şagirdim olmuş şagirdimi də çox istəyirəm. Bugün mənim mayor rütbəli Naxçıvanda xidmət eləyən şagirdim də var. Və mən şagirdlərimin böyük əksəriyyətinə əlaqələrim var. Torpaqlarımız işğaldan azad oldu. Hamımızın gözümüz aydın olsun. Və 2 gün, 3 gün mənim telefonum susmadı. Mənim dərs dediyim uşaqlar mənim telefon nömrəmi tapıb, hamısı deyərim, böyük əksəriyyət mənə göz aydınlığı verdi. Böyük əksəriyyəti. Və əksəriyyət dedi ki, müəllimə, bağışla o vaxt biz sizi başa düşməmişik, uşaq olmuşuq. Yəni, mən yana-yana Qarabağdan danışanda, işğaldan danışanda, Xocalı faciəsindən danışanda, hətta Sərvət müəllim buradadır. Sərvət müəllim bir dəfə mənə sual verdi ki, müəllimə, o Xocalıda nə olub? Dedim, hər şeyi bilmək istəyirsən? Dedi, bəli. Uşaqları çıxartdım çölə. Xocalıda nə olmuşsa mən Sərvət müəllimə danışdım. Hiss elədim ki, Sərvət müəllimin qəzəbdən, nifrətdən sanki gözləri böyüdü. Sanki gözləri böyüdü. Çünki mən ondan heç nəyi gizlətmədim. Xocalıda nə olmuşsa mən onun hamısını dedim. Bəli, Qarabağ döyüşlərində əgər Azərbaycan ordusu qələbə çalırsa, mənə elə gəlir ki, orada zərrə qədər də olsa biz tarix müəllimlərinin də payı var. Çünki o uşaqlarda o vətən sevgisini, torpaq sevgisini, bəlkə də böyük əksəriyyətini biz aşılayırıq. Mən onların hamısı ilə fəxr eləyirəm. Mənim ən çox pis olduğum hadisələrdən biri də odur ki, mən artıq 17 ildir ki, Qarayazı məktəbində döyülən Bığır iki sayda orta məktəbdəyəm və Bığır kəndində yaşayıram. Amma buna baxmayaraq, bu kəndin xeyrindən də, şərindən də, hər şeylə xəbərim var. Və mənim şagirdlərim rəhmətə gedibdir. Bir neçəsi, cavan. Yəni, o məni çox ağrıtdı. Çox ağrıtdı, çox pis oldum. Hətta özümün səhifəmdə belə bir başlıqla paylaşdım ki, müəllimin şagirdi ölüncə özü sondan yaxşıdır. Yəni, o ölən şagirdlər mənim üçün çox qiymətli idi. Çox pis
balası oldum. Çox ağır oldu. Və onların valideynlərinə bu günə mən başsağlıq verirəm. Düzdür, körəlmək istəmirik burada. Bir gözəl gündür, bayramdır. Amma belə gün bizim hamımıza həmişə qismət olmur. 2005-ci ildə mən buradan çıxmışam və 2023-cü ildə dəvət almışam. Çox sağ olun bu dəvətinizə görə. Məktəb rəhbərliyinə öz minnətdarımı bildirirəm. İşlərində uğurlar arzu edirəm. Gözəl müəllimlərimiz, çox şad oldum ki, sizinlə görüşdüm. Çox şad oldum. Mən 93-cü ildə bu qapıdan atamla gəlmişdim. Atam gətirmişdi məni bura. Allah hamısının o dünyasını versin. Və bugün mən bu qapıdan az yaşlı övladımla gəldim. O tanısın, bilsin ki, yəni, burada onun bir kəndi var. Heç Qarayazı kəndi mənə qəribçiliyi hiss etdirmədi. Heç mən qərib olmadım. Ağdamın Qaradağlı kəndindən çıxdım 1993-cü ildə. Hələ də biz ora gedə bilmirik, hələ də icazə verilmir bizə. Hələ də eşdiyimizə görə evlərimiz yoxdur, daş-daş üstündə döyür. Amma quru torpaq da bizim üçün çox əzizdir. Allah qismət eləsin, yəqin ki, gedərik. Amma mənim bu Qarayazı məktəbinin şagirdlərinin, müəllimlərinin qarşısında hər il son zəhdə dediyim bir söz var idi ki, vidalaşırdım, deyirdim ki, bəlkə torpaqlarımız alındı, getdik. O gün gəlib, hamımızın gözümüz aydın olsun. Gün o gün olsun ki, orada məktəb tikilsin. Hansı yaşda oluramsa olum, Allah ömür versin, bu məktəbin şagirdlərini o məktəbə qonaq kimi dəvət edeyim və orada qarşılayım. Orada gözəl bir bayram qeyd edək. Bu mənim arzumdur. Çox sağ olun. Allah hamımızın işini uğurlu eləsin. Müvəhhəqiyyətlər arz edirəm. Hamıza can sağlığı arz edirəm. Çox sağ olun. Bu gün bir qarayazılı kimi mənim də sözüm var. Sözüm odur ki, məktəb həyətinə girməmişdən əvvəl qapını açan kimi xoş gəlmişsiniz sözü görürük. Həmin xoş gəlmişsiniz hamımıza aiddir. Qonaqlarımıza da, kənd cəmatına da, oxuyanlara da, ondan sonra burada təhsil alanlara da və yaxud da buradan köçüb gedənlərə də. Hara geçsə gələ də bizim bu məktəbə gələcək və o xoş gəlmişsiniz sözünü oxuyacaq. Birinci hamınıza xoş gəlmişsən deyirəm, bir kənd cəmatı kimi, bir müəllim kimi, 42 il, 40 il mən də bu kənddə müəllim işləmişəm. Və Cəmilə Məli mənim danışdığı, mən də təsdiqləyirəm. Uşaq yaşında eşidirdim. Bəs bu evdə ilk məktəb oldu. Biz düzdür, o məktəbi görməmişik. Amma obrisi məktəbi görmüşük. Bu məktəbdə oxumuşuq. Təhsil almışıq. Sonradan Ali məktəbə girmişik. Təhsilimizi damal etdirib, yenidən doğma kəndimizə, öz məktəbimizə qayıtmışıq. 40 il az ömürdür. Ya Cəmilə Məlimə dedi, 45 ildən yuxarıda mən burada işləmişəm, bəli. Gözəl kollektiv olmuşuq. Hamımız can deyib can işləmişik. Müəyyən istisnalar var ki, olan şeydir. O da olub, eminəm ki, olmayıb. Şagirdlərimiz də yaxşı olub. Oxuyan oxuyub, ali təhsil alanı alıb, hərbi xidmətdə olanlar olub, o dünyasının dəyişənlər olub, Allah rəhmət eləsin, gəni-gəni, görcəl, nurla dolsun. Amma bircə şey mənim narahat edir, bircə şey bu məktəbdə. Birincisi məktəbimiz təmirlə dayanmalıdır. Mütəbər təşkilatlar və yaxud da qurumlar bunu eşitsin ki, bu məktəb mütləq təmir olunmalıdır. 5 günə, 10 günə, 1 ilə, 10 ilə bilmirəm. İlan qurbağa yuvasıdır. Gündə bir ilan öldürülür, uşaqlar da qorxusuzdur. Bunlar gəlib ki, sizə ötəcək. Amma yerdə qalan bütün kənd cəmatı, gənclər yenə də həmin məktəbin davamçıları olacaq. Mən elə bilirəm ki, bir əlimə sumqalı məktəbə gəlmişəm. Mən elə fikirləşirəm. Kimlərimiz yoxdur. Kimlərimiz yoxdur. Bəli. Önümdə duran şagirdlərin ikisi də. İkisinə də dərs demişəm. Və yaxud soruşur ki, məli tanımadınız məni? Dedim, yox, bala tanımadım. Deyə filan kəsin. Dedim, Allah yaxşı. Mən də öyrəndim ki, bu görüm neyini deyir ki, bilər üstünə oxuyur. Bəxrimdir. Əgər bu gün xatırlanırsa, müəllim əgər bu gün xatırlanırsa, demək o yad olunur. Əgər, yox, xatırlamırlarsa, əgər onu saat çağırmırlarsa, saat indirmirlərsə, deməli o müəllim yoxdur. Əgər o müəllimi xatırlanırsa, deməli o müəllim yaşayır.
Allah hamızın canını sağ eləsin, yüz illiyizim. Təbrik edirəm, o günlər olsun ki, gələcək gənclər yüz illiyi yox. Bu məktəbin 200 illiyini eləsinlər. Sağ olun. Çox sağ olun, təşəkkür edirəm. Mən də bütün təbriklərə qoşuluram. Mən ilk pedagoji fəaliyyətimə 2003-cü ildə Qaradır kənd tam orta məktəbində başlamışam. O dövrdə mən həm də qiyabi təhsil alırdım. Mən Qaradır kənd tam orta məktəbində demək olar ki, yeni bir təhsil aldım. Müəllimlik təhsili aldım və idarə etmə təhsili aldım bu məktəbdə. Qısa zaman kəsiyində 6 il burada işləyəndən sonra mən direktorların işə qəbul imtihanı müsahibəsinə sənət verdim, direktor kimi qəbul oldum. Bu günlərim mən fəxr edirəm ki, Qaradır kəndində məni bir qonaq kimi dəvət ediblər, söz veriblər. Bütün Qaradır kənd cəmaatını, Qaradır kənd tam orta məktəbinin kollektivini, hər birini səmimi qəlbdən təbrik edirəm. Arzu edirəm ki, belə tədbirlərdən həmişə bu məktəbdə keçirilsin. Həyəcanlıyam həqiqətən də. Neçə illərdir mən bu məktəbdən, bu kollektivdən uzaq düşmüşəm. Amma buradan həqiqətən də bu məktəbdən çox şey öyrənmişəm. Günün bu günü mən Yeçəxana kənd tam orta məktəbindən rayona gedərkən Qaradır kənd kəndinin necə deyərlər, dayanacağında nə qədər Qaradır məktəbindən işləyən müəllimlər varsa onların hər birini saxlayıb maşınımı götürürəm. Yəni, yeni təyin olanlar da var, tanımırlar, özümü təqdim edirəm. Yəni, fəxrini deyirəm ki, bir zamanlar mən də Qaradır kənd tam orta məktəbində müəllim kimi fəaliyyət göstərmişəm. Hər birinizə, bütün heyətə uğurlar arzu edirəm. Daima Qaradır kənd tam orta məktəbinin səsi uca zirvələrdən gəlsin. Bütün müəllimlər, çox sağ olsun o gözəl sözləriniz üçün, gözəl arzularınız üçün, istəkləriniz üçün. Allah müəllimlərimizə can sağlığı versin. Üşüq müəllimin dediyi kimi inşallah bizdən sonraki tələbələr məktəbimizin inşallah 200 illiyin qeyd eləsinlər. Allah dərs deyən müəllimlərimizə can sağlığı versin. Peşələrində uğurlar arzular. Və sizlərin qarşınızda gözəl bir rəqsimiz var. Tellərini yanadaraq qız.